Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərim. Zabrat qəsəbəsində, Zabrat 1-də 118 nömrəli marşrut yolunun yaxınlığında evində torpağında kupçası olan şəxsi tikili və ev əşyaları ilə birlikdə həyət evimiz satılır. Zəhmət olmasa videonu sona qədər izləyin. Evin bütün məlumatları videonun daxilində qeyd olunur. Evin qiymətini də elə əvvəlcədən sizə qeyd edirəm. 65 min manat deyilir. Real alıcılara qiymətli endirim evin sahibi tərəfindən olunacaq. Ünvanı bir daha qeyd edirəm. Zabrat 1 qəsəbəsində 118 A sayılı marşrut yolunun yaxınlığındadır. Hər tərəfi də yaşayış olan yerdədir. Dəhliz sistemlidir, tamamilə şəxsi tikilidir. Əvvəllər evdə yaşayış olub, hazırda evdə yaşayış yoxdur. 3 otaqdan ibarətdir. Qazı, suyu, işığı daimidir. Kommunallarının hər biri var. Ev dairəvi qoşa daşla tikilib. İstilik sistemi kombidir. Tam hazır gir yaşa evdir. Hamam sanitar qovşağının aksesuarları var. Mətbəx mebeli var və video gedişatı zamanı gördüyünüz əşyalar da evin daxilində qalır. Bura mətbəx hissəmiz, bir qonaq otağı, 2 yataq otağı, mətbəx hamam sanitar qovşaqdan ibarətdir. Sot yarımın içində tikilib. Yerdən təxminən 3 və yaxud 4 daş kürsüdədir. Pəncərələrin hamısı birbaşa məhəlləyə baxır. Gedək evin həyətini də sizə göstərim, videomuzu tamamlayaq. Paket kupçalı, qiyməti 65 min manat. İnşallah ki, real müştərilərimizə qiymətli endirim olacaq evin sahibi tərəfindən. Dəyərli müştərilərim, evlə bağlı nə suallarınız olsa, buyurun zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Göz haqqınızı halal edin.